ATV-nin məşhur aparıcısı Aysel Novruzova qəzaya düşüb. Bu barədə aparıcının özü rəngarəng səhər verilişində bildirib. Aysel Novruzova qeyd edib ki, hadisə bugün səhər saatlarında baş verib. Bir neçə gün idi ki, avtomobilimdə problem var idi. Səhər saatlarında bir anda idarə etmə əlimdən çıxdı və şlaqbauma çırpıldım. Sağ olsunlar, yaxın ətrafda olan insanlar kömək etdi. Çox həyəcanlıydım. Həm də öz səhlənkarlığıma da əsəbləşdim ki, niyə ustaya getmədim deyə o qeyd edib.